Füzuli şəhəri doğma sakinlərini qarşılamağa davam edir. Qaradağ rayonundakı Qobu Park 3 yaşayış kompleksindən 134 nəfərdən ibarət növbəti köç karvanı üzü Qarabağa yol alıb. Qan bahasına torpaqlarımız alındı. Bu möcüzəli bir işidir. Mən bu günləri çox həsrətlə gözləyirdim. Biz ağlaya-ağlaya çıxmışıq. Mənim 38 yaşım var idi mən oradan çıxanda. Uzun illərdir yurda dönüşünü səbirsizliklə gözləyən Füzulilər bu günün gəlib çatdığına hələ də inana bilmədiklərini dilə gətirirlər. Yol üstə olan doğma yurda qayıtmağın həyəcanını yaşayan sakinlər tək deyildi. Onların sevincinə qoşulanlar da var idi. Mən indi qardaşımı yola salıram, gedir o qardaşım rayona. Allah gedənlərin hamısının yola açıq olsun. Mən də Füzuli sakiniyim, ancaq mən öz xalamızın yola salıram. Bacıma da orada can sağlığı, həyat yoldaşını birgə uzun ömür versin. Bugün vətən niskili çəkən el obasından uzaq düşən sakinlərin hər biri əzəli torpaqlarına qovuşmanın sevincini yaşayırlar. Yola düşən növbəti köç karvanı artıq Füzulidədir. Vətəninə qayıdan daha 35 ailəyə evlərinin açarı təqdim edilib. Köçürülən ailələr Füzuli şəhərində yenidən tikilən evlərdə məskunlaşacaqlar. Bununla da şəhərdə ümumilikdə 631 ailə 2379 nəfərin daimi məskunlaşması təmin edilib. Rəşidə Zülfüqarova, David Nuraşvili, ASTV Xəbər.